siz mən mütəxəssis deyiləm reklam elmində, demək olar. Mütəxəssislərimiz var. Sadəcə olaraq deyə bilərəm ki, bir aktor kimi, şoumen kimi, sənətdə olan bir insan kimi mən artıq, bəlkə də yeganə artistəm ki, 42 reklama çəkilmişəm. Son bu il ərzində 4 reklama çəkilmişəm və hərdən mən təəccüblənirəm ki, niyə mən bu qədər çəkilirəm və açıqlaması belədir ki, sifarişçilər deyir ki, bəram, ona görə ki, yox, sən istedadlı aktorsan, səndən qat-qat istedadlı insanlarımız var, aktorlarımız var, artistlərimiz var, sən qəşəng deyirsən, səndən də qəşəng insanlarımız var, hansı ki, çəkilə bilərlər və ona görə ki, yox, biz dostu, sadəcə olaraq, deyir, əlin yüngüldür. Məhərəm, salam. Salam. Mənə əl alətləri, elektrik manları, generator lazımdır. Hardan ala bilərəm? Əlbəttə santraldan. Hacı, salam. Mənə bağ meyvili lazımdır. Axsaq qal, santraldan. Salam, Bəhram əlim. Mənə təmiz İtaliya meyvili lazımdır. Hardan ala bilərəm? Santraldan. Ay sağ ol, Santraldan. Maestro, mənə yaxşı ofis meyvili məsləhət gör. Santral, va bene. Santraldan. Buyurun. Santraldan. Santral, keyfiyyətin yeganə ünvanı. Fransızlarla əgər xarici, mən xarici çox çəkilmişəm, istəyir Rusiyada, istəyir Fransada, istəyir Türkiyədə. Bilirsiniz, demək ki, fransız, rus və digər rejissorları və ssenaristləri bizdən qeyri belə savadlı və qeyri istedad xeyr. Bizim də insanlarımız çox istedadlıdır və yeri gəlmişkən, o həmən çəkdi, mən istəmirəm ki, mən incisin, amma bizdə rejissorlar var ki, qat-qat güclüdür, fransız rejissorun hansında ki, mən çəkilmişəm. Sadəcə olan onlarda, bilirsiniz, insana, şəxsiyyətə, şəxsə, individuma hörmət var və qiymət var. Və onlar hərəsi, hər bir işlə məşğulunda öz məqsədlərini, öz funksiyalarını bilirlər. Və insana, mən aktoram, Azərbaycandan gəlmişəm. Onlar bəlkə də çoxları bilmirdik ki, Azərbaycan harada yerləşir, mən kiməm, aktoram, xalq arasında, əməkdar arasında və sadəcə mənə bir insan kimi hörmət edir, ikinci növbədə artist kimi hörmət edir və vaxtı-vaxtında çəkiliş meydançısında pirrif yarananda xanım qız mənə üçün stol açıldı, kresloma gətirirdi, qabağıma çay, kofi, su və nahar vaxtsa mənə naharımı gətirirdi və çətir qoyurlar ki, artist istirahat eləsin. Это отношение, человеческое отношение к артисту. Əfslər olsun ki, biz də bunu bilmirlər və ona görə ki, peşəkar deyirlər, ona görə ki, məktəb yoxdur. Bilsələr də əfslər olsun ki, o ünsiyyət, o tamas, o rəftar bizim insanların tərəfindən o yoxdur. Biz əfslər olsun ki, bilmir. Ola bilsin ki, həmən fransız, həmən digər millətin nümayəndəsi məndən üzr istəyirəm, zəhərəsində gelə bilər. Amma onu heç vaxt bildirməyəcək. Ona görə ki, o peşəkardır. Öz işini layiqə göndərəcək. Və qazananda da ruzunu da Allah Taala onun ruzusunu bərəkətlə verəcək ki, o öz işini axıra kimi yerinə yetirdi. Əsr fransız yağı, əsr fransız inəklərin südündən hazırlanır. Bəs əsr fransız inək hansıdır? Bu sualın cavabını Fransada axtarırıq. Artıq ilk müsahibimiz var. Salam, özünüzü təqdim edin. Janin. Sizcə əsl fransız inəyi hansıdır? Nəsil nəcabəti fransız olan, başqalarını deyə bilmərəm. Biz fransız inəkləri, heç kimə qız vermirik, heç kəsdən də qız almırıq. Bəs qoşulub qaçanlar necə? Ama zorafı tanıdım da.
French Cow. Əsl fransız inəyindən əsl fransız yağı. Sizdən qabaq burada Rafael Dadaşov çıxış eləyirdi. O dedi ki, Azərbaycanda bizə çox az pul verirlər. Bu düzgündür, siz çəkilmişsiniz də hər yerdə, belə baxanda, reklamda. Az pul verirlər, üzr istəyirəm, mən istəmirəm dediyiniz adam məndən incisi. Ha. Amma az pul verirlər o insanlara ki, kim o plankanı salıblar aşağıya. Şəxsən mənə az pul vermirlər. Nə üçün? Az pul verəndə mən imtina edirəm o az puldan. Buna görə ki, mən öz qiymətimi bilirəm. Və heç vaxta mən öz plankamı bilən insan, öz dəyərimi bilən insan ki, mən nəyə qadırım, ondan yüksəkdir demirəm. Mən bilirəm ki, skolka ya stoyo. Yəni, mən estağfurullah, Michael Jackson 1 milyon istəyə bilmərəm, bu mümkün də deyil. Amma gedib 100 manata da çəkilmək, bu da düzgündür. Ona görə hər insan öz qiymətini bilməlidir. Və Azərbaycanda məhz bu Bakılara məxsusdur. Bir söz var, orada çox xoşum gəlmir o sözlər. Papaqçının yanına gedəndə və yaxud parikmakeri və yaxud partnor və yaxud dərzi, dəllək və s. Soruşanı ki, nə qədər verəcəm? Nə verərsən, verərsən. Ən zəhləm getdiyim şey də o. Yəni, insan ən azı özünə hörmət eləmir və öz qiymətini bilmir. Və mən heç vaxt o sözü istifadə etməmişəm və dedim mənim ki, mən Bəhram Bağazalı reklama çıxmıyım, hə nə verərsən, verərsən. Yox, konkret. Amma bir şey də var Bəhram Bağazalıdır ki, əgər gələcəkdə hansı bir şirkət sosial reklam çəkirsə, olsun bu autist xəstələrlə bağlı, istəyir olsun demofiliya, olsun digər xəstə uşaqlı və yaxud yetimlər evi olsun, ya hansı aksiya. Mən Bəhram Bağazalıdır, Allahın bəndəsi, Allahdan qorxan bir insan, Allahı böyüklüyünü tanıyan insan, o reklamlara pulsuz, parasız, təmənnasız həmişə hazırım çəkilməyə. Və yaxud Azərbaycanın promotionla bağlıdırsa, Azərbaycanı haradasa tanıtmaq lazımsa, həmən bu Euro oyunlar, mən artıq orada səfirəm, ulduzda səfirəm, 2 aydan çox da artıq işləyirəm və orada biz təmənnasız hamımız işləyirik ki, deyək ki, millətimizi tanısınlar, dövlətimizi tanısınlar, ölkəmizi tanısınlar və digər var təşkilatlar ki, mən gəldirəm, mən təmənnasız orada çıxış edirəm. Bu mənim, Rusta demiş ki, qrajdanski dolq, vətəndaşlıq borcumdur, bunu mən etməliyəm.